MRT müayinəsindən keçmək üçün xəstəxanaya müraciət elədim. Dedilər, göndərişin yoxdur və həkim təyinatı olmasa, MRT müayinəsi üçün ödəniş eləməliyəm. Bu nə dərəcədə doğrudur? Digər diaqnostik müayinələr kimi, maqnet rezonans tomografiya müayinəsi də icbari tibbi sığortanın xidmətlər zərfinə daxildir. Bunun üçün vətəndaş təbib tabeli tibb müəssisələrinin birində və ya Səhiyyə Nazirliyi tabeliyində olan 9 elmi tədqiqat institutlarında ixtisaslı həkim müayinəsindən keçməlidir. İxtisaslı həkim tərəfindən MRT müayinəsinə göstəriş olarsa, xidmət icbari tibbi sığorta hesabına qarşılanacaq. Əks halda vətəndaş ixtisaslı həkim müayinəsindən keçmədən MRT müayinəsindən yararlanmaq istəsə, bu halda xidmətin dəyərini özü ödəməlidir.